bilirlər, idmanla məşğul olduğum üçün, daim fitness zallarda olduğum üçün mənə kart vermişdilər. Amma mən o belə deyək də tanınmadan öncə getdiyim bir sport zal var idi. Mən getmədim. Mənə o kartı göndərən şəxs zəng elədi ki, mən sizi görmürəm. Niyə gəlmirsiniz? O adam da ora idmana gedirdi. Dedim ki, mənim öz getdiyim sport zal var. Oradan ayrıla bilmirəm də. Orada yalandan deyirəm, a trenerim filan yoxdur. Deyirəm ki, trenerim də oradadır. Ona görə mən oradan ayrıla bilmirəm. Günlərin bir günündə biz elə oldu ki, həmin adamla görüşdük. Dedi, sən Allah, nəyə görə gəlmədin? 6 aylıq kart verilmişdi mənə, sonra da uzadılacaqdım. Dedim ki, mənim papam mənə bir söz demişdi. Dedi, qızım, ömür boyu vəzifələrdə işlədim. Amma mən işə ev yaxın idi deyə, heç vaxtı sürücünü çağırıb demirdim ki, piyada gedib gəlirdim. Günlərin bir günü məni işdən aldılar, vəzifədən çıxartdılar. Mən yenə də yolla gedib gəlirdim. Heç kəs hiss eləmədi ki, çıxmışam ya işləyirəm. Çünki mən o maşından istifadə eləmirdim. O maşından uzaq səfərlərə, məsələn, rayona çağırıblar, o vaxtı katibliyi bilirlər də indiki kimi deyildi. Məni ora çağıranda mən o maşından istifadə eləyirdim. Amma kəndin bu tərəfindən, o biri tərəfinə piyada gedib gəlirdim deyə mənə heç kəs gülmədi, heç kəs yuxarıdan aşağı baxmadı. Çünki mən onlar kimi piyada gedib gəlirdim. Çalış ki, bir yerlərə gələndə o yüksəkliyi insanlara hiss etdirmə. Çünki sən mütləq bir gün o insanlarla eyni yola addımlayacaqsan. Adam durdu, dedi, bunu sizin atanız deyib. Mənim atam bilmirdi ki, heç harada işləyib. Nə? Dedim ki, bəli, mənim atam bunu mənə məsləhət verib deyə. İnanın mənə, 2000-ci illərdən hansı insanlarla dostam, həmən insanlarla dostam. Evinə gedirəm, evimə gəlirlər. Hansı salona getmişəm, həmən salona gedirəm. Bütün salonlar sağ olsun, məni dəvət edirlər. Nə? Amma mən heç bir yerə getmirəm. Niyə? Çünki həyat müvəqqəti bunlar, hamısı müvəqqəti. Bugün məni burada görürsünüz, 5 il, 6 il sonra bəlkə də daha tez başqa birini mənim yerimdə görəcəksiniz. Ona görə biraz insan ağıllı olmalıdır. Ağıllı olmalıdır. Dünya malına göz tikən gözsüz qalır. Elədir. Bu da mənim sözüm. Gözsüz qalır. Dünya malı da, hər şeydə, şan da, şöhrət də buradadır. Mən bir 30 illik media işçisi olaraq, 30 il özdə yenə deyirəm, şov biznesdən yazmamışam, siyasətdən, ictimai siyasi proseslərdən yoğrulan ruhu, işi, gücü birisi kimi deyirəm ki, mən gördüm ki, nə insanlar gəldi getdi. Qaçırdılar mən xaricdə o prezidentlərdən, baş nazirlərdən müsahibə götürəndə yanında yüzlərlə qoruma, yüzlərlə, amma indi onlarla gedəndə rahat oturub kofe içirik bərabər. Nə o qorumalar var, nə o dövlət maşınları var, heç nə. Ona görə piyada gəzin, nə vəzifədə olanda hamıya yol açın, qapı açın. Çünki bir gün onlar sizə kömək eləyəcək. Umursamadığınız daş baş yarar. Türklərin gözəl sözü. Adi çınqıl daşı hesab edirsiniz, ha. Sabah elə bir yüksəkliyə, elə bir mərtəbəyə Allah onu qaldırar ki, siz o mərtəbəyə, o insanın qapısına gedərsiniz. Düz deyil, Ayxun ana.